Dırnaqlar haqqında maraqlı məlumat. Dırnaqlar barmaqları mexaniki xarici təhlükələrdən qoruyurlar. Xüsusilə əl dırnaqlarımız barmaqlarımız üçün olduqca vacibdir. Əgər onlar olmasaydı, dərimizin yumşaq təbəqəsi ilə əşyaları tutub götürə bilməzdik. Eləcə də əşyaları tam hiss etməyimiz qeyri-mümkün olardı. Dırnaqlardan bəhs etdikdə bir çoxumuzun ağlına belə bir sual gələ bilər. Dırnaqlarımızı kəsdikdə niyə ağrı hiss etmirik? Dırnaqlarımız saçlarımız kimi keratin adlanan maddədən ibarətdir. Hər ikisi də ölü hüceyrələrdən təşkil olunmuşlar. Onları kəsdikdə ağrı hiss etməməyimizin əsas səbəbi məhz budur. Əgər dırnaqlar və saçlar bədənimizin digər toxumaları kimi canlı hüceyrələrdən ibarət olsaydı, onları kəsmək və yeniləməsini təmin etmək qeyri-mümkün olardı. Belə vəziyyətdə xarici amillərin məhvedici təsirlərinə məruz qalan saçlarımız və dırnaqlarımızı ömür boyu istifadə edə bilməzdik. Burada bir neçə heyran edici xüsusiyyətini sadaladığımız dırnaqlar, Uca Allahın sonsuz ağlının, estetika sənətinin və bənzərsiz yaratmasının dəlillərindəndir. Qovulmuş şeytandan Allaha sığınıram. Bunlar Allahın yaratdıqlarıdır. İndi siz mənə ondan başqalarının nə yaratdığını göstərin. Xeyr, zalimlar açıq aydın azğınlıq içindədirlər.